Əziz bəy, elə biraz əvvəl Ukrayna Müdafiə Nazirliyinin məlumatı yayıldı ki, Rusiya Silahlı Qüvvələri Lvovu hava artilleriyasından atışa tutublar və indiyə ki, müharibə dövründə olmayan bir artilleri zərbəsidir. Bu şəhərdə, vilayətdə vəziyyət necədir? Deyərdin, zəhmət olmasın. Mən sizə öncə qeyd edeyim ki, mən dünənlərim Xarkovdan Lvovu bilet almağa getmişdim ki, bildiyiniz kimi Avstoldan çıxan hərbiçilər artıq Lvova göndərilib ki, orada müalicə alsınlar. Hətta Mariupoldan çıxan qaçqınlar var ki, Zaporojiya, oradan da Lvova gəlirdilər. Onun üçün Lvov üçün bilet almağa getmişdim. Orada ümumiyyətlə vəziyyət gərgin idi ki, kassada uzun növbələr yaranmışdı. Hətta bir şey var ki, mən ötən ay Xarkovu tərk edəndə bu şeyi görməmişdim. Amma bildiyiniz kimi bir neçə həftə öncə Rusiyanın Kramatorsk şəhərində dəmir yol vağzalını vurduğundan bu dəqiqə hazırda Xarkovda vəziyyəti gərginləşdirib. Buna görə ki, vağzalın özündə artıq gözləmə zalında insanlar dayanmırlar. Belə deyək də, -2, -3-də artıq gözləmə, insanlar gözləyirlər və qatar gələndə maksimum 5-10 dəqiqə peronlarda dayana bilirlər. Ondan sonra qatarlar gedir. Hətta Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrovun dediyinə görə ki, biz NATO qoşunlarının, NATO silahlılarının Ukrayna ərazisində yerini təyin eləsək, bunu vuracaq. Bu da aydın məsələdir ki, bütün silahlar hamısı dəmir yol vasitəsilə daşınır. Ona görə insanların təhlükəsini nəzərə alaraq Xarkov bələdiyyəsi, Xarkov meri insanlara və ümumiyyətlə bələdiyyətdə elan olunub ki, heç kim dəmir yol vağzalında, gözləmə zalında dayanmasın və müəyyən o zirzəmi kimi deyilən gözləmə zallarına getsin. Biz dünənlərim Xarkovun bir qəsəbəsi adlanan Malayaraqa deyilən bir qəsəbəyə getdik. Orada çəkiliş elədiyimiz müddətdə kifayət qədər tanklar və vurulmuş vertolyotları gördük və oradakı əsgərlər bizə qeyd elədilər ki, biz artıq Rusiya sərhədlərinə doğru irəliləməyə başlamışıq, amma axşama doğru xəbəri eşitdim ki, hətta Ukrayna prezidenti özü də video müraciət edərək Ukrayna əsgərlərinə təşəkkür elədi ki, bəs həmin sərhədlərə gedib çatmışsınız. Bundan başqa Xarkovun öz mərkəzində şiddətli atışmalar gecədən davam edib, insanlar ümumiyyətlə təşviş içindədirlər və bilmirlər nəyin baş verdiyini. Amma buna baxmayaraq, yenə dünəndən artıq başlayaraq marşrutlar, yəni avtobuslar, tramvaylar artıq fəaliyyət göstəriblər, yalnız metro fəaliyyət göstərilir. Əziz bəy, söylədiyiniz kimi ötən gündən etibarən Xarkovda vəziyyət gərgin olaraq qalır, amma səhv etmirəmsə təxminən 20-15 dəqiqə sonra siz artıq Lvova yola düşəcəksiniz və Lvovla bağlı da xoş olmayan xəbərlər gəlir, yenə də atəşə tutulur deyə məlumatlar paylaşılır. Lvova getmə səbəbiniz bununla əlaqədardır, yoxsa orada da insanların xüsusilə də böyük bir axının olduğunu nəzərə alaraq orada sığınacaqlarda digər yerlərdə qalan insanlarla bağlı müxtəlif reportajlar hazırlamaq üçün məhz ora üst tutursunuz? Yəni, Xarkovun hazırda qaynar nöqtə olduğunu nəzərə alsaq. Açığı, bu Lvovda olan atışmalar bugünə qədər elə şiddətli deyildi. Mən dünəndən bilet alandan sonra artıq bugün startdayam ki, Lvova yola düşüm. Artıq görürəm ki, yəni kifayət qədər orada olan dostlarımız da deyir ki, yəni hələ rəsmi belə deyim, elan olunmayıb, amma atışmalar orada da davam edir. Hətta belə deyim də, yaxından eşidilən atışma səsləri də var. Bunu nəzərə alaraq da həm də onu çəkəcəm və insanlar, yəni Mariupoldan çıxan insanlar və zavoddan çıxan insanlar üzü Lvov tərəfə istiqamət götürürlər. Yəni Kiyevə deyil də Lvovdan, oradan da Avropa ölkələrinə müalicə üçün böyük ehtimal bu nəzərə alıb gedirlər. Həm bunu, həm də müharibə şəraitini çəkməkdən ötürü bir müddət yəqin ki, Lvovda qalmalı olacam.